Döyüş təyyarələri cəbhə xətti üzərində uçuşlara başlayıb. APA-nın məlumatına görə döyüş təyyarələri bugün Tərtər və Ağdam istiqamətində uçuşlar həyata keçirir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən isə APA-ya faktı təsdiqləyiblər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı APA-ya açıqlamasında Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələrinin uçuşlarının planlı şəkildə həyata keçirildiyini bildirib.